Azerbaycan Cumhurbaşkanı şu anda konuşuyor İlham Aliyev. Bir dinleyelim. Qardaş Gürcüstanda olmaq mənim üçün böyük şərəfdir. Mən əminəm ki, mənim səfərim iki qardaş ölkə arasındakı əlaqələrə yeni təkan verəcək. Bugün müzakirə etdiyimiz məsələlər bir də onu göstərir ki, Gürcüstan və Azərbaycan hər zaman olduğu kimi bir yerdədir. Bizim tarixi əlaqələrimiz, bizim dövlətlər arası əlaqələr üçün möhkəm zəmindir. Əsrlər boyu Gürcü və Azərbaycan xalqları dostluq, qardaşlıq şəraitində yaşamışlar və bugün bu ənənələr davam etdirilir. Və bugün iki müstəqil dövlət kimi Gürcüstan və Azərbaycan inamla inkişaf edirlər. Fürsətdən istifadə edərək Gürcüstanın əldə etdiyi uğurları münasibəti ilə sizi və hökumətinizi təbrik etmək istəyirəm. Gürcüstanın dinamik iqtisadi inkişafı göz önündədir. Gürcüstanda çox müsbət sərmayə iqlimi var və məhz buna görə bir çox investorlar, o cümlədən Azərbaycan investorları Gürcüstana böyük maraq göstərirlər. Və təbii ki, bütün uğurların təməlində əsas şərt, əsas amil siyasi sabitlikdir. Bu siyasi sabitlik Gürcüstanda var. Bunun təminatçısı Gürcü xalqıdır və sizin apardığınız siyasətdir. Və biz sizin dostlarınız, qonşularınız kimi buna sevinirik və əminik ki, Gürcüstan-Azərbaycan əlaqələri bundan sonra da inamla inkişaf edəcək. Biz bütün beynəlxalq təşkilatlarda da hər zaman bir-birimizi dəstəkləyirik. Cənab Baş Nazir qeyd etdiyi kimi, hər zaman bir-birimizin ərazi bütövlüyünü, suverenliyini, sərhədlərimizin toxunulmazlığını dəstəkləmişik, dəstəkləyirik və dəstəkləyəcək. Biz iqtisadi sahədə böyük uğurlar əldə etmişik. Mən səfərdən öncə arayışlara baxdıqda gördüm ki, keçən il bizim ticarət dövriyyəmiz 800 milyon dollardan çox olmuşdur. Və bu ilin ilk rübündə yenə də artım kifayət qədər yüksəkdir. Belə gedərsə, bəlkə də ilin sonuna qədər 1 milyard rəqəminə də biz çatacağıq. Qeyd etdiyim kimi Gürcüstanda mövcud olan çox müsbət sərmayə iqlimi Azərbaycan investorlarını da həvəsləndirir və bugünə qədər 3,7 milyard dollar Azərbaycan tərəfindən Gürcüstan iqtisadiyyatına qoyulmuşdur. Biz bugün yeni investisiya layihələri haqqında fikir mübadiləsi aparmışıq. Həm Azərbaycana, həm Gürcüstana və ola bilər nə vaxtsa üçüncü ölkələrə də birgə sərmayə qoyuluşu da nəzərdə tutula bilər. Təbii ki, hər dəfə görüşəndə biz bir çox məsələləri müzakirə edirik. O cümlədən regional vəziyyət, regional təhlükəsizlik məsələləri. Bugün də istisna deyil. Bugün Cənubi Qafqazda tamamilə yeni vəziyyət yaranmaqdadır və Cənubi Qafqazda yerləşən ölkələr bu imkanları əldən verməməlidir. Çünki bugün sülh, təhlükəsizlik, əmin-amanlıq, sabitlik əfsuslar olsun ki, dünyanın müxtəlif yerlərində pozulur. Və bunun nəticəsində qanlı toqquşmalar, müharibələr, əzab-əziyyət və itkilər baş verir. Cənubi Qafqazda da vaxtı ilə buna oxşar mənzərə mövcud idi. Amma bugün Cənubi Qafqaz artıq sülh, əmin-amanlıq, təhlükəsizlik və əməkdaşlıq məkanına çevrilir. Və burada Gürcüstanın rolunu da mən xüsusilə qeyd etmək istərdim. Cənab Baş Nazir Azərbaycanla Ermənistan arasındakı sülh prosesinə də toxundu. Deyə bilərəm ki, bu prosesi gücləndirmək üçün sadəcə olaraq imzalanmış sənədlər yetərli deyil. Biz hər an, hər addım atıldıqda gərək bu sülhü gücləndirək və bunun ən yaxşı istiqaməti də ticarətdir. Və bugün Azərbaycanla Ermənistan arasında ticarət Gürcüstan vasitəsilə həyata keçirilir.
və buna görə Gürcüstan hökumətinə öz təşəkkürümü bildirmək istərdim. Energetika sahəsində Azərbaycan uzun illər bir çox ölkələrin enerji təhlükəsizliyini gücləndirən addımlar atmışdır. Bugün Azərbaycan qazı 16 ölkəyə ixrac edilir. Ancaq bu ixracın başlanğıcı yenə də Gürcüstandan başlayır. Və Gürcüstan burada birinci ölkədir. Həm Azərbaycan nefti, qazı Gürcüstan vasitəsilə dünya bazarlarına çıxarılır. Həm Azərbaycan üzərindən keçən Xəzərin şərq sahillərindən neft-qaz resursları, neft resursları Azərbaycan Gürcüstan üzərindən keçirilir və bu mövcud olan infrastruktur haqqında biz kifayət qədər danışmışıq. Bütün bu infrastruktur göz önündədir və artıq 20 ildir ki, Bakı-Tbilisi-Ceyhan neft kəməri uğurla fəaliyyət göstərir və Cənub qaz dəhlizi də ondan sonra icra edilmişdir və bugün bu infrastruktur əslində böyük coğrafiya üçün mühüm əhəmiyyət daşıyır. Və bu dəhlizlər üzərindən biz sonra nəqliyyat dəhlizlərini də inşa etdik və bugün nəqliyyat dəhlizlərinin genişləndirilməsi istiqamətində işlər aparılır. Orta dəhliz Azərbaycan və Gürcüstan üzərindən keçir və bizim üçün bu əsas nəqliyyat damarıdır. Və bunu genişləndirmək üçün əlavə səylər də göstərilir və göstəriləcəkdir. Bir sözlə, bizim iki tərəfli gündəliyimiz çox genişdir və bu gündəlik getdikcə genişlənir. Biz yeni layihələr, yeni fikirlər ortaya atılır və birgə səylərlə biz bunları həll edirik. Bunun əsas şərti və amili əlbəttə ki, bizim iki tərəfli münasibətlərimizdir. Bizim münasibətlər deyə bilərəm ki, bütün qonşular üçün nümunə ola bilər. Çünki onlar qarşılıqlı hörmət, qarşılıqlı inam, ortaq mənfəət, qarşılıqlı maraqlar, dostluq və qardaşlıq üzərində qurulubdur. Və əminəm ki, bu yolla biz bundan sonra da uğurla gedəcəyik. Fürsətdən istifadə edərək qardaş Gürcüstan xalqına sülh, əmin-amanlıq, firavanlıq, xoşbəxtlik arzulayıram. Bir daha dəvətə və qonaqpərvərliyə görə sizə minnətdaram.